Tərtəri, Tərtəri erməni zəbt eləyəməyən Tərtəri rayonun icra başçısı Müstəqim Məmmədov talan edir. Tərtər rayon sakini, keçmiş deputatlığa namizəd Ziya Mahmudov iddia edir ki, Tərtər rayon icra başçısı Müstəqim Məmmədov rayonda talançılıqla məşğuldur. Onun iddiasına görə icra başçısı rayonda olan sahibsiz tikililərin hamısını özünküləşdirib. Gördüyümüz bu Polatlı Mamırı ayrıcı, hansı ki perspektiv bir yerdə yerləşir ki, yol kənarında, Ağdam yolu üstlərində yerləşir bu yer. Burada satış mövqeyi üçün, yəni özünə biznes qurmaq üçün rayonun icra başçısı götürdüyü obyekt yeridir. Bax bu indi burada. Köydə optim binası olubdur. Tərtərdə ümumiyyətlə nə qədər köhnə tikililər varsa, yəni sahibsiz tikililər varsa, onların hamısını Müstəqim Məmmədov özəlləşdirdi. Gördüyümüz kubiklərdə bax rayondan söküntü çıxmış kubiklərdir. Bunlar Ağdam ərazisində olub bu kubiklər. Kubik işi ilə məşğul olanlar bilir. Bu Şahbulaq kubikidir. Yəni Bakıda bu kubikdən çıxmır. Bu Ağdamdan çıxdı. Sovet hökumətinin dövründə Ağdam bizdə olanda Tərtər rayonunun kubikini burdan Ağdamdan gətirdilər. Bax bu hamısı söküntü kubiklərdir. Bunun hamısı icra başçısı söhtürübdür rayondakı o tikililərdən. Gətirib bax burada özü üçün obyektivdir. Hamısı tikilən binaların hamısı köhnə söküntü kubiklərdən tikilir. Mən də işıqlanmağını istəyirəm ki, bax görsünlər ki, rayon icra başçısı hansı işlərlə məşğuldur. Bax söküntü kubik olduğu da burada böyrəri sıvanmayıbdır. Görə bilərsiniz ki, bax bu da ha. Bu da söküntü kubikdir. Tərtəri söküb icra başçısı talan edirdi. Tərtəri erməni zəbt eləyəməyən Tərtəri rayonun icra başçısı Müstəqim Məmmədov talan edirdi. Ziya Mahmudovun sözlərinə görə Tərtərdə icra başçısının törətdiyi qanunsuzluqlar bununla bitmir. Onun iddiasına görə rayon ərazisində yerləşən meşədə ağacları da Müstəqim Məmmədovun göstərişi əsasında qurudaraq məhv ediblər. Məqsəd isə həmin ərazidə restoranın tikilməsidir. Bax bu ağacları görürsüz hamısını bax doğradıqlar, drujbalı yığırlar ki, burada o qədər ağac bel-belə idi ki, hamısını bax belə yığıb burada dağıdırlar ki, indi bunları aradan qaldırırlar ki, gələn mətbuat işçiləri, belə deyək, bunlar bu çəkilişi götürə bilməsinlər. İndi biz qısa bir şeyinə çatmışıq ki, burada nə qədər ağac var. Bax, bura gördüyünüz hamısı belə, deməli, bax, burada restoran üçün nəzərdə tutulmuş yerdir. Rayonun icra başçısının bunlardan xəbəri var da, kimin duxu çatar ki, bir dənə ağac kəsəndə adamın az qala aparıb basalar içəri ki, içəri də basırlar. Bəs bu boyda bax bu görürsüz 5 ağaclardır. Bax bunun hamısının divinə dərman tökülüb, qurudulubdur. Sonra da texnika ilə aşırdıqlar. Çünki sonra desinlər ki, ağac özü quruyubdur. Nətər ola bilər ki? Ağacın qurumağı bir mümkün. Koronavirusu Tərtərdədir. Tərtərin meşəsindədir. Əslində bu virus var ha. Elə koronavirusunun başında oturan Tərtərdə Müstəqim Məmmədovdur ki, bax görürsüz bu meşəni bu vəziyyətə salıb. Biz insanları nə vəziyyətdə yaşadır? Koronavirus Allahın bir ucuz ölümüdür. İnsan tutanda ölür. Müstəqim Məmmədov bu insanlara eləyir ki, bunlar ölmür. Bu insanları zülüm verə-verə yaşadır. Bax bu virusdan, koronanın kralıdır bu. Virusun kralıdır. İcra başçısı bu işləri görür. Hansı ki bizim keçmiş deputatımız, indiki deputatımız da 10 il bizə deputat olub, indi 15-ci il, 11-ci ilə keçirdi ki, sahib Aliyev də bax heç bura mən nə qədər dəfələrlə çəksəm də fikir bildirmirlər ki, buraları niyə bu günə qoyursunuz? Bu Tərtəri niyə talayırsınız? Mən misal çəkmək istəyirəm ki, Ulu Öndər qeyd eləyir ki, ağaç kəsən mənim balamın qolunu kəsibdir. İndi gör burada demək olar ki, Heydər Əliyevin balasının heç birinin qolu qalmayıbdır. Buna bax. Buna baxın, bax, bax drujba ilə doğrayıblar ki hamısını. Bax satsınlar apa, bax bir satırlar, talayırlar, yerində boşaldı, restoran yer eləyəcək. Kanal 13 olaraq süjetdə adı çəkilən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.